Belli hünerimiz, siperdir sinemiz. Can kardeşi, gam kardeşi, şan kardeşiyük biz. Bu yer, bu göy deniz, vatendir evimiz. Can kardeşi, gam kardeşi, şan kardeşiyük biz. Güç alıp güneşten, ottan bedenimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Bükülmez kolumuz, aktır yolumuz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Güç alıp güneşten, ottan bedenimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Bükülmez kolumuz, aktır yolumuz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Bu bayrak bizim son libasımız. Gölgesi cennet, rengi kanımız. Bu bayrak bizim son libasımız. Gölgesi cennet, rengi kanımız. Belli hünerimiz, süperdir sinemiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Bu yer, bu göy deniz, vatendir evimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Bu yer, bu göy deniz, vatendir evimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Ottan bedenimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Bükülmez kolumuz, aktır yolumuz. Can kardeşi, kan kardeşi, şan kardeşiyük biz. Ben Mehtizade Sara. Şehit Ali Mehtizade bizim ailemizin böyük vaxtı. Hele vatanperver, terbiyeli, sabırlı evladı idi. 2019-cu ildə həqiqi hərbi xidmətə yolaşıb. Su təyinatlı əsgərimiz idi hərbi. Hele hərbi hissədə də savaddı, terbiyeli, mərbət dolu idi. Komandaları, əsgər yoldaşları hamamına bəzirdi. 2020-ci ilin sentyabr ayıydı. Müharibəyə yola düşdülər. Və müharibəyə gedəndə mənə dedi ki, biz təlimət edirik. Heç vaxtda dövlətlə sizi bizə verməzdi. Biz narahat olmuyor. Murovdardan döyüşə başlayır. Bozavənd, Füzuli, Şuşaya kimi döyüş yolu olmuşdur. Komandirin dediyinə görə. Bugün 2020-ci il oktyabr ayına 6-sı bizdən arqa saxladı. Cəbrail'da yaralanmışdır. Və həkimlərin dediyinə görə qəlbə rastlanmışdı, yarılmalıydı. Və dedi ki, mən özüm imtina elədim, anamı döyüşə yoldaşlarımın yanına qayıtmaq istəyirəm. Və belə,
dövüşe devam elədi. Şovunda gedən döyüşlərdə noyabrın biri Taşaltı kəndində şəhid olmuşdu. Əli şəhadətə layiqli oğlu idi. Layiq olduğu yerə getdi vətəni üçün, torpağı üçün. Mən özüm də onunla danışanda həmişə deyirdim ki, xoş sizin halınıza ki, 30 il ərzində bu sənə qismət oldu torpaqları almaq. Mən yine həmişə danışırdı, sevinirdi, torpaqları alamıq, qeyd eləmişdi bütün torpaqları da. Sevinirdi, Şuşaya kimi gelip çıxmışdı. Həlindən bir qardaşı da döyüşdə idi, tək maraqçılığı onun üçün idi, Murad Məhdizadə. O da xidmətdə idi. Bir qardaşı Əhməd Məhdizadə, bacısı Zəhra Məhdizadə, Kəsbidə təhsil alırlar. Əli vətəni üçün, torpağı üçün həmişə zanınma qalandan keçmişdir, vətənpərvər idi və məqsədinə çatdı. Bir sözü vardı ki, mənə dedi, dua eləyin, bu imtihandan uzaq çıxaq, torpaqları alaq. Və məqsədinə çatdı, çox şükür. Allah bütün şəhid ailələrinə səbir versin, şəhidlərimizi rəhmət eləsin. Əlinin arzusu idi, xidmətdə olan qardaşımla həmişə deyirdi, xidmətini, gözəl xidmət elə. Arzusu idi, qardaşı batısı, təhsilin gözəl şəkildə davam etdirilsin və hal-hazırda Kəsbidə təhsil alırlar. Əli rahat dindi, şükür ki, onlara bu işdə dəstək oldu. Və təhsillərini davam etdirirlər. Mən Mehdizadə Əhməd, şəhidlərinin qardaşıyım. Qardaşımla fəxr edirəm. Qardaşım mənim fəxrimdir. Qurur duyuram onunla.